bazarlarda olan bahçılık barədə danışmaq istəyirəm. Həm də bu bahçılığın səbəblərinin dünyada gedən proseslər olduğunu da demək istəyirəm. Onun üçün də aparılan mübarizələrə baxmayaraq qiymətlərdə enmə yox, qalxma müşahidə olunur. Və bu da əhalinin kasıb hissəsini daha çox əzir. Hökumət tərəfindən, İqtisadiyyat və Maliyyə Nazirlikləri tərəfindən tədbirlər görülür və bu yaxşıdır. Təklif edirəm ki, xarici ölkələrdən ölkəmizə idxal edilə biləcək qiyməti daha aşağı, amma keyfiyyətli məhsulları müəyyən etmək üçün müəyyən işlər aparılsın. Adiyyatı dövlət qurumlarının xarici ölkələrə, nümayəndələrə izam oluna bilər ki, onlar bu sahədə araşdırma və danışıqlar aparsın ki, ölkəyə hansı cüz məhsullar idxal oluna bilər. İkinci təklifim isə dövlət tərəfindən himayə olunan və dəstək verilən ucuz supermarketlərin hər bir rayonda, həm də şəhərlərdə açılmasıdır. 7 gün xəbərin YouTube kanalına abunə olun, videoları bəyənin və paylaşın.